Bismillahirrahmanirrahim. Esselamu aleyk ya Ebu Abdillah ve alel ervahilleti hellet bi fenaik. Aleyke minni selamullah ebeden ma begit ve begiyel leylu ve nehar ve la cealehullah ahirel ahdi minni li ziyaretikum. Bu diyar-ı Kerbela, bu sen, Huda hafiz Hüseyin. Bu diyar-ı Kerbela, bu sen, Huda hafiz Hüseyin. Karivan yollandı şabe, men Huda hafiz Hüseyin. Destigirem, acizem, zencir-i zulme bağlayan, yedi kardeşim ölüp, kardeş yürekten dağlayan, mümkün olmur ses çeken, bir cedd doyunca ağlayan, dövremi ahir alıp düşmen, Huda hafiz Hüseyin. Gülşeni cisminde xəncər yarəsi gül gül açır. Oh, o gül, oh, o gül gül yarələr üstündə xoş sümbül açır. Şərhi hal etmək deyə hər yarəmin bir dil açır. Olmusan sərtav bipav gülşən, Xuda hafiz Hüseyin. Gülşəni cismində xəncər yarəsi gül gül açıb, oh, o gül gül yarələr üstündə xoş sümbül açıb. Şərhi hal etməkliyə hər yarə yüz min dil açıb. Olmusan sərtav bipav gülşən, Huda hafiz Hüseyin. Ehli Kufe baxmadı kardeş bu qan gözyaşıma, koydular həsrət məni bir sən kimi. Kardeşime ne mənim başımda var məhcər, kül olsun başıma ne sənin əynində pirahən, Huda hafiz Hüseyin. Eşk bir sen, eşk bir suzende əhgər, mən sipendem neylirəm. Eşk bir suzende əhgər, mən sipendem neylirəm. Eşk zəncirində möhkəm pağı bəndəm neylirəm. Nə həbibin, nə təbibin dərdiməndəm neylirəm. Eylərəm sübhüm məsa şivə, Huda hafiz Hüseyin. Çarəsiz qaldım, məgər çarəm tapılmaz bəs mənim. Dadimə yetməz bugün səndən sonra bir kəs mənim. Ey atam oğlu, özün ver bir səsimə səs mənim. Düşdü axir Zeynəbim dildən, Huda hafiz Hüseyin. Əl tapıb qardaş, qəvi düşmənlərə aciz Zeynəbə. Əl tapıb qardaş, qəvi düşmənlərə aciz Zeynəbə. İstirahət mümkün olmaz bir də hər gez Zeynəbə. Zeynəbin ölsün Hüseyin, gör bir cəsəs, gör bir cəsənsiz Zeynəbə pasibandır, pasibandır, pasibandır. Şimdi zil coşan, Huda hafiz Hüseyin. Əl tapıb qardaş, qəvi düşmənlər aciz Zeynəbə. İstirahət mümkün olmaz bir təhərgiz Zeynəbə. Zeynəbin ölsün Hüseyin, gör bircə sensiz Zeynəbə pasibandır,
شمع رزیل جوش خدا حافظ حسین بو دیار کربلا بو سن خدا حافظ حسین کاروان یولان شاو من خدا Müslüm-i Cessas deyir, Muharrem ayının 12'sinde Ubeydullah ibn-i Ziyad beni sarayda təmirat için yanına çağırmıştı. Ben çalışmaya başlamıştım ki birden uzaqdan səs-küy eşidildi. Yanımızdaki qulluqçıdan soruşdum, Məyər nə olub ki, küfənin hər tərəfi nalə fəqanla dolub? O dedi, elə indicə Yəzidin əleyhinə qiyam etmiş, dindən xaric olan bir şəxsin başını gətirdilər. Onu soruşdum. O dedi, Hüseyn ibn Əlidir. Müslüm deyir, bir neçə an dayandım və o qulluqçı oranı tərk etdikdən sonra kədərdən əlimlə elə şiddətlə üzümə vurdum ki, az qala gözlərim kör oldu. İşi buraxıb saraydan çıxdım, gördüm ki, Cemaat, esirleri ve öldürülenlerin kesilmiş başlarını gözlüyor. Ele o vaxt 40 adet kezavelerde Peygamberin ehli beyti ve Fatime'nin kızlarını getirdiler. İmam-ı Səccadi yəhərsiz bir dəvəyə mindirmişdilər. Müslüm deyir, birdən şiddətli ağlamaq səsi gəldi. Gördüm ki, Kərbəla şəhidlərinin başları və onların önündə isə İmam Hüseynin Mübarək başını şəhrə daxil etdilər və bizə doğru gətirdilər. İmamın mübarək başı ayıldız kimi parlayırdı və hər kəsdən çox Peyğəmbərə oxşayırdı. Gözəl üzü ufukda Işıldayan güneş kimiydi. Zeynep selamullah aleyha. O yaralı başa bakıp dedi Hüseyncan. Bu xarab olan diyara iki dəfə gelmişəm mən. Bu xarab olan diyara iki dəfə gelmişəm mən. Mənə pişivazə qardaş, iki dəfə gəlmisən sən. O zamanda şadı xürrəm, bu zaman əsiri düşmən. O zaman at üstə indi, səri neydə rəfətim var. Bizə lütfüdür şəhadət,
bize lütfüdür isaret. Atadan bu baş yarası yetişib sənə vəraset. Vəli Mürtəza başından vurulubdu bir cərahət. Sənin ey başı bəlalı, sənin ey başı bəlalı 12 cərahətin var. O gözəl səsində qardaş, atama şəbahətin var. Oxu, oxu, oxu mən səsim fədası. Nə gözəl təlavətin var. Oxu mən səsim fədası. Nə gözəl təlavətin var. Əziz tamaşaçılar, Neynəva proqramına baxırsınız. Hər gün olduğu kimi bu gün də görüşünüzə gəlmişik. Bu proqram sabah da inşallah sizin qulluğunuzda olacaq. Sabah imamın üçü və inşallah görüşümüz qalacaq Ərbəyin münasibəti ilə. İnşallah Ərbəyinlə 5 gün qalandan sizinlə yenə də İmam Hüseyn əleyhissalama təvəssül edib Kərbəla şəhidlərini zikr edəcəyik. İltiması dua eləyənlərin ürəyinə bəşarət, əzizlərim, İmam Hüseynə təvəssül eləyənlər ürəkdən, səmimi qəlbdən təvəssül edənlər naümid olmazlar. Bu son gecələri inşallah əldən verməyək. Hələlik Ustad Talib İnyanın söhbətlərini eşidək, yenə də Kərbəlaya bağlanacağıq və o ləhzələrdə inşallah sizinlə bərabər hacətləri nəzərə alacağıq. İltiması dua. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi tayyibin tahirin. Esselamu aleyke ya Eba Abdillah ve alel ervahilleti hallet bifinaik. Selam arz edelim aziz görenlerimize, bazılarımız, kardeşlerimiz ki bu neçə programda bizimle yol bir olubsuz. Baxırıq Kərbəla çölünə və baxırıq Kərbəla müsibətinə və baxırıq İmam Hüseynin qiyamına, nihzətinə. Görürük ki, bir məsələ orada çox gözə gəlir. Və o da budur ki, bu İmam Hüseynin dövrbərində olanlar mərifətli insanlarmışlar, məhəbbətli insanlarmışlar. Və qabağında duranlar, düşmənlər, onlar ki, İmam Hüseynlə gəlmişlər, döyüşsünlər, xəsm nişan versinlər, xəsm olsunlar. Onlar da bimərifət və biməhəbbət adamlarmışlar. Bu cür deyək, əsən İmam Hüseynin zəncinə gələnlər şiələr deyirdilər. Onlar şiə deyirdilər, onlar ilə müxalif idilər. Onlar ilə əvvəldən müxalif idilər. Məhəbbət yox idi onların ürəyində. İntihası bəziləri işlərində vardı ki, düşməncılıqları biraz az idi. Məsələn, bəzi müsibətləri onlar da ağlayıdılar. Amma bu ki, deyək, şiələr gəlmişlər Hüseynin zəncinə, yox. Elə onlar düşmənan Əhl-i Beyt idi, Əhl-i Beytin düşmənləri idilər, gəlmişdilər. Nə mənə vardı burada ki, bu tərəfdə olanlar mərifətli və məhəbbətli insanlar, o yandaşlar da bir mərifət və bir məhəbbət insanlar idilər. Adam çox baxanda və qovr eləyəndə, fikr eləyəndə görür ki, əsl məsələ təqviyyəmiş. Yəni bu ki, bir teydat bura yetirdilər ki, Peyğəmbərin oğlunu öldürələr, bir təqva insanlar idilər. Və onlar ki, gəldirə Peyğəmbərin oğlunun kənarında durdular və vəfadar oldular və Peyğəmbərin oğlu ilə yol bir oldular, təqvalı insanlar idilər. Həbib ibn Məzahir ya Müslim ibn Əsəcə, bilirsiniz, bunlar Kufədə idilər, Kufənin böyük başlarından idilər özü də. Siz hesablayın, məsələn, Tehranda, Bakıda, İstanbulda, Ankarada 5-10 də məsələn, böyük zəkk adamlar deyərlər, yəni böyük adamlar ki, bunlar məsələn, namaz qılandılar, həm pulludular, həm namaz qılandılar, həm ya böyük alimdilər, böyük şəxsiyyətdilər, hamı bunlara baxır, dindarlıqda, elmidə, hər nəməldə, bunlar bu cür bir adam idilər, Kufənin böyük başlarından idilər. Həbib ibn Məzahir və Müslim ibn Əsəcə, ikisi də qoca idilər, qocalmışdılar. Amma vəxti ki,
Müslim ibn Aqil'in qiyamı və inqilabı Kufədə bir yerə çatmır və Müslimi Darül İmaranın damından atırlar yerə və öldürürlər və xəbər yetişici Hüseyn ibn Əli özün yetirib Kərbəlaya Həbib ibn Məzahir və Müslim ibn Əusəcə bayınca qoca idilər gizlincə özlərin qaçırlar Kufədən və özlərin yetirirlər İmam Hüseynin kənarına və o, onun qabağında Aşura günü şəhadətə yetişirlər. Böyük şəxsiyyətdirlər. Xob, nə mənə bahis olur ki, bunlar o vəziyyətdə təqva. Təqva. İmam Sadiq əleyhissalamdan təqva murdinə sual oldu ki, bəli, su ilə ən təfsir təqva. Ənə Sadiqə əleyhissalam su ilə ən təfsir təqva. İmam Sadiqdan sual oldu ki, təqva yani nə mənə? Fəqalə əleyhissalam, ən la yəfqədəkəllahu həythu əmərəkə və la yərəkə həythu nəhək. İmam Sadiq əleyhissalam sual ilə təqva yani nə mənə? Təfsir elə bizə. Mənəsi nə mənədir? Buyurdular ki, yani o yerdə ki, Allah səni ora əmr eləyibdi, məfqud olmayasan. Və o yerdə ki, səni oradan nəhy eləyibdi, orada tapılmayasan. Çox gözəl təfsirdir. Təqva yani nə mənə? İmam Sadiq əleyhissalam buyurur ki, təqva yani bu. O yerdə ki, Allah sənə əmr eləyib ki, orada olasan, səndəcə orada olasan, orada məfqud olmayasan, huzur tapasan. Məsələn, namazda, namazı cümədə, cəhatda, kasıba köməklik eləməklikdə, düz yaşamaqda, o yerlərdir ki, Allah bizi əmr eləyib da. Və o yerdə ki, Allah bizi nəhy eləyibdir, orada olmayasan. Bəli. Vəla yərəkə həythu nəhak. O yerdə ki, Allah deyib, olma. Məsələn, günah məclisidir, məsiyyətdir. Şərab içir, keflənir, oyun çıxaldır. Ora bir yerdir ki, Allah deyib, orada olma cənan. Orada ki, tapılmayasan. Buna deyirlər təqva. Hər məclis. Beytul malı yeyirlər, cəmatın malını uğurluyurlar. Ayrı işlər. Hər nəməli, hər işi ki, Allah deyib, orada olma cənan. Orada tapılmayasan. İmam Sadiq əleyhissalam buna buyurur təqva. Əziz tamaşaçılar, hazır mısınız? Bağlanaq Kərbəlaya, ürəklərimizi uçurdaq Kərbəlaya doğru və hacətlərimizi nəzərə alaq. Salam deyirəm, əziz qardaşım, cənab Noruz Purməndi. Axşamınız xeyir olsun, inşallah ziyarətlər qəbul. Eşidirəm, ay Purməndi, buyurun. Salamünaleyküm, axşamınız xeyir olsun. Mən də sizi və hörmətli tamaşaçılarımızı salamlayıram. Ümid edirəm ki, əzadarlıqlarınız müteal Allahın dərgahında qəbul olunmuş əzadarlıqlardan olsun, inşallah. Çox təşəkkür edirəm, ay Purməndi. İndi söhbətlərdə ümumiyyətlə, yəni Həzrət İmam Hüseyn əleyhissalamın təkcə müsəlmanlara aid olmadığı üzərində təkid edirik. Siz də yaxşı bilirsiniz ilə bizim öz ölkəmizin daxilində də qeyri-müsəlman həmvətənlərimiz Məhərrəm günlərində Həzrət İmam Hüseyn əleyhissalama təvəssül edirlər və bununla da çox haciyyətlər alıblar, qeyri-müsəlmanlar. Bu kimi hal-hava Kərbəlada mütləq bilirəm olur, ələl-xüsus Aşura günündə, Beynül Hərəmeyində o yürüşlərdə qeyri-müsəlmanları mən özüm şəxsən görmüşəm. Mənə belə gəlir, belə bir hal-havadan danışaq və sonra keçək təvəssüllərə. Buyurun, lütfən. Cənab-ı Bəhrullumi, bəli, buyurduğunuz kimi Həzrəti Əbu Abdullah Hüseyn əleyhissalam və Əhl-i Beyt təkcə bir məzhəbə aid olan bir şey deyil. Bütün məzhəblərdən, hətta deyərdim, bütün dinlərdən Əhl-i Beyt əleyhissalamın qulluqçuları var, iradət ərz edənləri var. Mən Kərbəlada bugün Beynül Hərəmeyində bir neçə xarici zəvvarla həmsöhbət oldum. Pakistandan, Hindistandan gələn möhtərəm zairlər vardı, məzlum müsəlmanlar. Necə deyərlər? Çox çətinliklə Kərbəlaya yol tapıb gələ bilən insanlar. Bildiyiniz kimi, cənab Əhrullumi, burada əhl-i sünnət qardaşlarımızdan da ziyarətə gəlmişdilər. Mən onların çoxundan soruşurdum, yəni necə deyərlər, bir-birimizlə fikir mübadiləsi aparırdıq. Mən onlara dedim ki, necə yəni siz də bax İmam Hüseyn, Həzrət Əbəlfəz, Kərbəla şəhidlərinə bu qədər hörmət eləyirsiniz. Dedi, səhv salmayın bizləri. Biz əhl-i sünnət Peyğəmbərin əhl-i beytinə, Peyğəmbərin balalarına, Peyğəmbərin nəvələrinə çox böyük hörmətimiz var. Və Vəhhabilərlə, Sələfilərlə bizi qarışdırmayın. Biz də onlara nəfrət edirik.
Mən Pakistanlı qardaşlarımızla danışdıqda iltiması dua eləyirdilər. Mənə deyirlər ki, xoşalınıza siz tez-tez gəlib gedirsiniz burada İranlılar Kərbəlaya. Dedim, siz niyə? Siz də tez-tez gedib gələ bilərsiniz. Onlar, mən belə düşündüm ki, bəlkə maddi imkanlarının azlığından söhbət eləyirlər. Çox maraqlıydı mənim üçün. Dedi ki, siz bilirsiniz ki, biz bura Kərbəla ziyarətinə, Məşədə İmam Rıza ziyarətinə gəldiyimizdə və Vəhhabilərin olduğu məntəqədən keçməliyik. Dedim, təbii, yəni nə olsun, keçməyə nə var ki? Dedi, yox, biz oradan Kərbəlaya, İmam Rıza Məşədur Rızaya, Kərbəlaya səfər etdiyimiz zaman Vəhhabilərin olduğu məntəqədən keçdiyimizdə ya biz müsəlmanların başını kəsirlər, ya avtomatlarla öldürürlər, avtobuslarını oda çəkirlər və biz bu çətinliklərə dözərək gəlirik. Dedim, necə yəni, bax, siz neçə müddət çəkil bu Kərbəla ziyarətiniz? Çox maraqlı cavablar var idi. Deyirdi, biz evdən çıxanda vəsiyyətimizi eləyib, balalarımızla, ailəmizlə sağollaşıb Kərbəlaya gəlirik. Biz gəldiyimizdə dönüşün olmaya biləcəyini də düşünürük. Bax, Həzrət Əbəlfəzlin, İmam Hüseynin, Kərbəla şəhidlərinin belə aşiqləri var. Mən qulluğunuzdayım, cənab Bəhrullumi. Ləbbəkə ya Hüseyn. Çox təşəkkür edirəm, ay Furmənd. Bax, bu kimi insanlar orada var. Yəni, orada o fəzada olan o enerjiləri siz ala bilirsiniz. İndi proqramdan öncə mənə zəng eləyən əziz qardaşlarımızdan biri var idi. Çox, çox iltiması dua elədi. Və dedi, proqrama baxırıq. Proqrama baxanların sayı da az deyil. Və bu baxanların arasında iltiması dua, yəni ürəyində haciəti olan, xəstəsi olan, nə bilim, həbsdə olanı olan və digər haciətləri olan insanlar var. Bunların tək bətəkini təbii ki, ad çəkmək mümkün deyil, lazım da deyil əlbəttə. Amma əsas söhbət, əsas istək bu idi ki, sizin vasitənizlə o atmosferdə olan o mənəvi enerjilərdən pay alaq inşallah. Xahiş edirəm, o əzizlərimizin tamam bizə itimaz dua eləyənləri oradan nəzərə alın və ələl xüsus bax bu çətinliklərlə oraya özün çatdıran zahirlərdən itimaz dua eləyin ki, inşallah bu əziz gecələrdə haciəti alanların sayı az olmasın inşallah. Cənab Bəhrullumi, bizim məzhəbimizdə, bizim dinimizdə üveysi qərənilər var. Aferin, bizim məzhəbimizdə hürrülər var, Əli Əsqərlər var. Bir fars məsələ var, deyir, gərdər yəməni, çoba məni, pişə məni. Yəməndə də olsun, mənimlə düşünsün, məni düşünsün, demək mənim yanımdasan. Mən o tamaşaçılarımızın hamısının tərəfindən niyabətən burada namaz qılıb, dualar edib, onları tezliklə inşallah problemlərinin həll olunmasını, hacət rəva olunmalarını, həm də inşallah qısa bir zamanda Həzrəti Əbu Əbdillahil Hüseyn əleyhissəlamın zəvvarı olmaqlarına dua edəcəyimə, belə bax bu efir vasitəsilə söz verirəm. Ləbbəkə ya Hüseyn. Ləbbəkə ya Hüseyn. Allaha əmanət olun, iltiması dua, sağ olun. Əziz tamaşaçılar, Həzrət İmam Hüseyn və Kərbəla şəhidlərinə təvəssüllərin fəzilətlərindən çox-çox deyilir. Mən təki bu cümləni demək istəyirəm. Həzrət İmam Hüseyn əleyhissəlam və onun yar ənsarı çox çətin, ağır acılara və zəhmətlərə dözdülər. Yəni, o şəniyyətdə olan kamil insan o qədər çətinliklərə dözür ki, bizə dərs versin, çətinliklərdən vahimə etməyək. Həm də əgər Hüseyn aşığı çətinlikdədirsə, ona səadətdir. Ona səadətdir ki, aşığı olduğu Hüseyn və Hüseyn timsalında əziz Peyğəmbərimiz və Həzrət İmam Əlinin çətinliklərini dərk etməyə bir imkan tapır. Bu, özü böyük bir səadətdir. Bunun da qədrini bilək. Amma eyni halda haciətlərimizin, dərdlərimizin dərmanını bu qapıdan almaqdan da məyus olmayaq. Əziz tamaşaçılarım, sizə müsabiqə təyin etmişik, bilirsiniz. Və materiallar da çox gəlib bizim əlimizə çatıb, yenə də davam edir. Bunu hələ siz inşallah bugündə, sabah da davam etdirin. Mənə belə gəlir, belə ki, istiqbal olunub, bəlkə müsabiqəni ərbəyinə qədər davam etdirdik və sizdən aldığımız materialları inşallah qeydiyyata almaqla müsabiqəni
inşallah Ərbəyində bir nəticəyə çatdırdıq. Amma hər halda sabah inşallah mən bu haqda daha mükəmməl və ətraflı məlumatı sizə təqdim edərəm. Görürsünüz, müsabiqə üçün müxtəlif materiallarla bizə müraciət edə bilərsiniz. Şeir, məqalə, ərz eləyim, ürək sözü, fotoşəkil, hansısa mərasimlərdən çəkiliş və s. ilə axir, həm də çoxlu iltimas dua eləyənlər var. Bu dua edənlərin arasından hacətinə çatanların sayı çox olacaq. Hansısa hacətinizə çatırsınızsa, onu da bizə yazın. O da bizə bir ürəyimizə toxdaq və bu proqramın dünya xalqlarına, İmam Hüseyn aşiqlərinə verdiyi paydır ki, inşallah o payı da paylaşmaq istəyirik. İltimas dua. İmam Hüseyn əleyhissalamın xeyməsi ilə söhbət. Bu acı dolu günlərdə ürəyimin dərinliklərindən gələn bütün sözlər və kələmələr içində bu dəfə İmam Hüseyn əleyhissalamın xeyməsinə sözlərim var. Səninləyəm, ey xeymə. Sənin xatirələrini vərəqləmək istəyirəm. Öz zəmanənin ən pak insanı və şanlı ailəsi ilə olan xatirələrini. Bu dəyərli və həqtələb ailəni ağuşuna alarkən o dərd dolu anlara necə dözə bildin? O pak qanların yerə tökülməsini izləyib necə dözə bildin? Amma sən də bir qurbandın. Elə bunun üçün səndən şikayətlənmək istəmirəm. Axı o anlarda o dəhşətli və acı səhnələri gördün. O anlarda İmam Hüseyn əleyhissalam sənin ağışında dincəldi. O anlarda uşaqları qızmar günəşdən sən qorudun. Kərbəlanın xəstə şahidi İmam Zeynul Abidinin nalələrini o anlarda sən dinlədin. Sonra da çox kədərləndin. Allahın ən gözəl bəndəsinin şəhid olduğunu gördükdə, həmçinin qardaşı, oğlanları və vəfalı dostlarını. İmam Hüseyn səni Kərbəlada qurduğu zaman ulu babası Həzrət Rəsulun hədisini xatırladı ki, ona demişdi, tezliklə məzlumcasına Kərbəla diyarında şəhid olacaqsın. Bu kəlamı İmam Hüseyn əleyhissalamın dilindən eşidəndə canına alov düşmədimi? Yəqin, sən də mənim kimi bunu eşitcək ürəyinin dərin qatlarının yandığını hiss etdin. Bilmirəm. Əgər sənin yerində olsaydım və onu böyük imamın dilindən eşitsəydim, əhvalım necə ola bilərdi? Kəşki, bütün dünyanı sülhdə görsəydim. Kəşki, dünyada pərvərdigarın göndərdiyi insan hökm sürsəydi. Kəşki belə olsaydı. Əmmən yücibun müstərrə izadə avu və yəkşifusu. Müstərrərin duasını icabətə çatdıran ilahil aləmindən bu gecələrin xatirinə məsələt eləyirik ki, ilahi cəmi iltimas dua eləyənlər ürəyində gizli hacətləri olanları bu gecədə əli boş qaytarma ya Rəbbəl aləm. Dünyanın hər yerində, hər bir dinə, hər bir məzhəbə qulluq eləyir və sənin dərgahına həm də İmam Hüseyn əleyhissalamın müqəddəs adının bərəkətindən gəlibsə, ya Rəbbəl aləmin, özün inşallah icabət elə
duaları. Ve aziz tamaşaçılar, size başka bir beşaret, müstehzersiz, bilirsiniz. Kərbəlada qeyri-müsəlmanlar da haciyyət alırlar. Qeyri-müsəlmanlara inayəti olan İmam Hüseyin əlbəttə ki, öz aşiqlərinə başqa bir inayəti var. İnanın buna və inşallah ürək inamı ilə, ürək inamı ilə əmin olun ki, inşallah çatacaq əlinizə bu qapıdan pay inşallah. Ustad Talibiniyanın söhbətlərinin ikinci hissəsinə qulaq asaq, yenə mən qulluğunuzdayım. İndi buna gəlir, deyirlər İmam Hüseynin qabağında. Bülürlər Hüseyin İbni Əli Peyğəmbərin balasıdır. Aşura günü üstü İmam Hüseyin xutbə oxudu. Dəstur verdi ki, çalın, qoval çalın, əllərizi çalın, hayküv edin, vışqa çalın bizim dilimiz. O qədər hayküv elədilər İmam Hüseynin səsi tutuldu. Sonra ucadan danışır da səs yetirsin. Sonra İmam Hüseyin Əleyhisselam buyurdu ki, təəccübüm yoxdur sizin bu işinizdən. Heç təəccüb eləmirəm. Çünki sizin qarınlarınız həram ilə dolubdur. Qarınlarınız, bir adam ki, qarını həram ilə dolsa, o ilə hər işi Peyğəmbərin balasını da öldürür. Odur ki, elə müvazib olaq, həram sürək qoymayaq. Bu rivayətdə vardır ki, ibadətin 10 cüzü olsa, yəni ibadət, yəni 10 dənə cüz. Bu 10 dənəni yığsa, yəni ibadət. Onun 9 cüzü həlal kəsbidir. Yəni, əgər insan kasib həlal, həlal kəsb eləsə, ibadətin ondan 9-un yerinə gətiribdir. Bir dənəsində namazdır, oruçdır, həccdir, cəhaddır, bulan hamısı bahəm. Birdən hesab olur. 9-u kəsbi həlaldır. Həlal çörək yesən, xumsubu verəsən, zəkatı verəsən, cəmatın başına böyük qoymayasan, bazarda oyun çıxatmayasan, dolar bahalaşıb qaçaq alaq ki, çox qazanaq. Hər yerdə var da bu. Adam həlal kəsb eləyə. 900 ibadət budur ki, insan həlal kəsb eləyə. Onda gəlb İmam Hüseyin başını kəsməz. Şimr bu işi gördü. Bayan ki, Şimr Əli İbn Əbi Talibin ləşkərində sərdar idi, özündə bir böyük baş idi da, Səffin zəncində. Cambaz olub Səffin zəncində. Yəni, qolundan, zadından belə xələb orada veribdi. Amma gəlir bir fasilə ilə oturur Hüseyin İbn Əliyin sinəsində və hələ İmam Hüseyin diridir. Və Şimru calisun ələ sədri. Şimr eləşib Hüseynin sinəsində. Baxdım, gördüm, sinəm ağırlıq edir. Gördüm, Şimr eləşibdir, oturubdur. İnsan hardan bura yetirər? Həram xorluqdan, həram çörəhiyə. Həram çörəhiyəsən, imanın gedəcək qardaş. Bacım, həram çörəhiyə adamın imanını aparacaqdır. Əmirul müminin Əli əleyhissalam buyururlar ki, Xeyru ixvani kə mən dəlləkə ələ hudən və əqsəbəkə tuğən və səddəkə ənittibai həva. Əmirul müminin əleyhissalam buyurur ki, sənin lap yaxcı qardaşın budur ki, səni hidayətə xulası tərəf soğuq verə, hidayət yoluna səni apara, əlindən yapışa səni düz yol sənə görsə də və səni təqvaya dəvət eləyə. Lap adamın yaxcı dostu budur, hətta mümkünə biri beynəmazdır ha, elə beynəmazdır geçsin namazqılanla dostu olsun. Niyə? Çünki namazqılan münsif namazqılan ha, bəzi namazqılanlarda insafları yoxdur. Münsif namaz qılan adam dostuna, çünki özündə bir namaz olsan, dostluğu yaxcı adamdan intiqab eləcənə. Çünki sənin əlindən yapışa düz yerə aparar. Və elə Kərbəla çöllə bu cürdür da, görürsən ki, İmam Hüseyin yapışır Zühir ibn-i Qeynin əlindən. İmam Hüseyin yapışır Zühir ibn-i Qeynin əlindən ki, Zühir eləsən əhl-i beyt adamı dəydi. Yolda müsafir olurlar, bir yerə düşürlər. Yapışır əlindən Zühir olur Cüz və Şühədai Kərbəla. Dostluğu yaxcın tıxa biləcindən ki, səni təqvaya tərəf dəvət eləsin və o adamla dostluğu olcundan ki, səni həva və həvəsdən saxlasın. Bir nəfər dost tapıbsan, 24 saat diskodan filandan, bundan dost çıxmaz ki. 24 saat elə qumar oynayır, 24 saat şərab içir, 24 saat naməhrəmə baxır, 24 saat oyun çıxaldır. Bundan dost çıxmaz. Adam cəhbi ilə dost olar ki, adama ticarət örgədə, adama elm örgədə, adama ədəb örgədə, yaxcılıq örgədə. Adama təqva örgədə, Allah adamı yadına salır. Aslında bu cür deyək, rivayətdə var.
rivayətdə var. O adamla dostluq eləcən ki, onun üzünə baxanda, çehrəsinə baxanda, qiyafəsinə baxanda Allah sənin yadına düşər. Əcəb belə bir adam tapdın, onun dostluq eləcən. Xop, biz Əhl-i Beytə niyə istəyirik dostulaq? Çünki biz Əhl-i Beytə baxanda Allah yadımıza düşür. Gedirik Məşədə. Elə varid oluruq İmam Rıza Əleyhisselamın hərəminə, Allah hamıza qismət eləsin tezliqlə. Əgər gedib siz dubarə-sibarə, poçtələm, ildə bir dəfə dəqiq gedərsin inşallah. Girirsən İmam Rıza Əleyhisselamın hərəminə, əslən adamın mənəviyyət götürür. Adamın mənəviyyət götürür. Allah adamın yadına düşür. Niyə? Çünki İmam Rıza Allahın məzhəridir. Allahın sifətlərinin məzhəridir. Odur ki, belənki dost, Əhl-i Beytcə özümüzə dost tutaq. Əhl-i Beyt təqvanın misalidirlər. Əhl-i Beyt təqvanın bizə nimadidirlər. Bizim dostlarımız ya Əhl-i Beyt olar və hər kim ki Əhl-i Beytin yolunu gedir. Bizə ya İmam Hüseyn ilə beyət eləmişik. Əli ibn Əbi Talib ilə beyət eləmişik. İmam Həsən ilə beyət eləmişik. İmam Səccad ilə beyət eləmişik. Əcəb müntəzirik İmam Zaman gələ. O İmam Zaman ki buyurur, ey Cədda, sənin müsibətində gecələr ağlaram, gündüzlər ağlaram. Və əgər gözümün yaşı qutulsa qan ağlaram. Bu cür ağlayır İmam Hüseynə. Yəni, gecə günüz İmam Zaman Cəddi Hüseynə ağlayır. Niyə? Çünki İmam Hüseynin müsibətin İmam Zamanı görsədiblər. Fəqət tarix oxumayıbdır, həqiqətin bilinə mənədir. Xob, biz belənki bir adamla özümüzə gələk dost tutaq, ki, bu da təqvanın məzhəridirlər. Onda bu dostlar bizim əlimizdən yapışırlar, da onda İmam Hüseynin qabağında durmarıq. Əgər deysək, ya ləytəna kun namı ək fənəfuzə fəvzən əzima, ey Hüseyn, ey kaş sənlə olardıq Kərbəla çölündə və sənlə bahəm olardıq, şəhadətə çatardıq və böyük fəvza yetişərdik, elə qiyamətdə onunla məhşur olacaq. Əgər isə Kərbəlanı görməmişik. Allah inşallah hamıza qismət eləsin Kərbəla ziyarəti və sallallahu ələ Muhammed və aləyhi. Bəli, Allah Teala hamımıza qismət eləsin, əziz tamaşaçılar. Əgər Məhərrəm ayının bu günlərində Kərbəlaya, Kərbəla ziyarətinə nail olmayıbsınızsa, dualarımızdan biri də bu olsun ki, inşallah Allah inayət buyursun, İmam Hüseyn əleyhissəlam özü dəvət eləsin, Ərbəinə çatan günlərdə inşallah Kərbəlada olaq. Ərbəin ziyarətinin fəzilətləri daha da çoxdur. Ustad Talibiniyanın söhbətlərindən, gözəl buyurduqlarından bir gözəl bir bəşarət də mən nəticə kimi aldım. Bunu sizə təqdim etmək istəyirəm. Həzrət İmam Hüseyn əleyhissəlam bilirsiniz, Kərbəlada qeyri-müsəlmanlardan da nail oldular ağanın ziyarətinə və ağanın kənarında şəhid oldular. Yəni, hətta o nəsrani cavanın nağılını siz gözəl bilirsiniz. İmamın qarşısında dayananlar həqiqəti görə bilmirdilər. İmam dedi, sizin qarnınız haram çörəkdən dolub ki, düzü əyridən seçə bilmirsiniz. Mən imamam və məni tanımırsınız. Əzizlərim, dərdimənd oluruq, İmam Hüseyni səsləyirik. Bu, böyük bir neymətdir. İmam Hüseyni tanımaq hər kəsə nəsib olmaz. Hə, ondan da üstə. İmam Hüseynə aşıq olmaq, İmam Hüseyn kimi imama, İmam Hüseyn kimi şəxsiyyətə və kamil insana aşıq olmaq, onun məhəbbətini ürəkdə dolandırmaq əlbəttə ki, hər kəsə nail olmaz, hər kəsə nəsib olmaz. Bu, böyük bir səadətdir. Bunun qədrini bilək və hətta bizə gələn dərdlərin, acıların da əgər bizi İmam Hüseynə tərəf çəkəcəksə, Allah Taalaya raz niyaz etməyə tərəf çəkəcəksə, onun da qədrini bilək. Və inanaq ki, bu dərdi verən dərmanını da hazırlayıb. Yetər ki, səmimi bir qəlbdən istəyək. İltimas dua.
Esselamu aleyke ya Ebu Abdillahi Hüseyin aleyhisselam. Gerçi billem khan-ı iclalünden men nengem Hüseyin. Gerçi billem khan-ı iclalünden men nengem Hüseyin. Durru gavherler içinde bir qərar sengem Hüseyin. Sen bile basıncanı reddeyleme bu bir kesi. Senden ötürü andola Allah'a dil tengem Hüseyin. Eyleyübler başıvi, gör necə zindani oğul. Bu ne zindandı ki küldü bunun her yanı oğul. Oxşamırsan qonağa, illəti var ərz edürəm. Oxşamırsan qonağa, illəti var ərz edürəm. Saxlamazlar ki külün üstəki mihmanı oğul. Ture Sinaya bədəl eyləmsən mətbəx için. Eyləyib nure ruhun mətbəxi nuranı oğul. Bir işim geldi qabağa, onu rəf etdim əvvəl. Bir dolandım mən əvvəl qorxulu meydanı oğul. Qovdiyə qətligəhi əndim əvvəl həsrətlə. Ağlıya ağlıya öptüm təni üryanı oğul. Sonra gördüm ki biri hey sürünür sürətlə. O keşav keşdə gəzir xəncəri burranı oğul. Dikkat ettim ki görəm kimdi sənə sağır gəlir. Gözlərim gördü həman bəcdəli nadalı oğul. Doğradı barmağıvi, doğradı barmağıvi xəncərilən vay halıma. Sarıbanın sənə zülm eylədi pinhalı oğul. Hüseyin can, sonra nəhr üstünə getdim balama ağlamağa. Sonra nəhr üstünə getdim balama ağlamağa. Ona qurban ola Zəhra anovun canı oğul. Elə meydanda kiçilmişdi o Sərdar-ı Rəşid. Elə meydanda kiçilmişdi o Sərdar-ı Rəşid. Tanıya bilmədim əvvəl təni səqqanı oğul. Tanıya bilmədim əvvəl təni səqqanı oğul. Esselamu aleykə ya Ebu Abdillah. Təsadüf deyil, Həzrət Əbəl Fəzl ilə Bas, Babəl Həvaic adlanır, Hacətlər qapısı. Əziz tamaşaçılarım, Həzrət Əbəl Fəzl ilə Bas'a hacətin, niyazın, çatdıranların çoxu möcüzələri şahid olub, kəramətlər görüblər. Həmin kəramətlərdən neçəsi bizim Ərdəbil şəhərində baş verir. Ərdəbil İmam Hüseyn və ələl-xüsus Həzrəti Əbəl-Fəzl ilə Bas əleyhissəlamın eşqi ilə seçilir digər şəhərlər arasında. Və buna da həm Ərdəbillilərin Həzrəti Əbəl-Fəzl ilə Bas'a olan eşqindən dolayıdır, həm də Həzrəti Əbəl-Fəzl ilə Bas'ın Ərdəbilə xas sinayətindən. Ərz elədim, Ərdəbildə neçə-neçə kəramətlər var. Həzrət Əbəl Fəzl ilə Basın adıyla səsləyiblər və cavabın alıblar. Bu gecələr Həzrət Əbəl Fəzl'dən də qafil olmayaq. Sizinlə bərabər yenə də bir Ərdəbil ziyarətinə gedək, görək Ərdəbildə əməkdaşlarım bizim üçün nələr hazırlayıb. Buyurun. Şura və Şəbihxanə mərasimi kolliyə şiələrdə və məxsusən Azərbaycanda
bərquzar olar və bu bərquzarədə biz nəqş İmam Hüseyn və niyyət İmam Hüseyni və şəhadət və şücaət və dəliriyyət İmam Hüseyni nəqşə çəkib və ümumi mərduma nəmayiş verilir. Bütün Ərdəbildə ərz oldu əvvəli bənamə bir əlaqəyi xas vardı dəstgah İmam Hüseynə və Əbəlfəzə. Tamam məntəqələrdə, məhəllələrdə bu təziyə, bu şəbixani icra olunur. Hər il, il bəyil porşurtər və mərdum istiqbalı çox gözəllə istiqbal edirlər. Kətlərdə də həmçinin qonşu kətlərdə, ətraflarda yine bir teydat rozəxani olay, sinəzəni olay və bir teydat bu tür şəbixanlar icra olunur ətraf kətlərdə. Sərdar və səqqay ləbətşan Kərbəlani nəqşə çəkir. Bizim burada fəqət bokamız, İşlərimiz odur ki, Hazreti Fatimiyə Zəhra xanımın o qəmli ürəyinə biraz təskin verək. Hazreti Seyyid-i Şühədanın məsahibin nəqşə çəkib, Əbəlfəz ağanın məsahibin nəqşə çəkib, ta o kəslər ki, Hazreti Seyyid-i Şühədanın Kərbəladə qəziyyəsindən vaqif olmadılar, bilmədilər başına nə bəla gəlib, nə müsibət gəlib, onların yüzdən bir dərsədin nəqşə çəkək burada. Və bu nəqşi ki, Əlan Əbbasxan nəqşi mən ifa eləyəm. Bu nəqş Həzrət Seyyid-i Şühədanın ələmdarının nəqşidir. Ki, Kərbəla çölündə çox rəşadətlə, çox əzim müsibətlə, çox qəmlə Əbəlfəz ağa şəhadətə yetişdi. Əbəlfəz ağanın Kərbəladə başına gələn müsibətə Həzrəti Fatimi Zəhra özü laylay dedi, özü ağladı. Ləbət şan bala ləbbi səsin xeyməyə gəldi hayalan bala ləbbi hayalan bala ləbbi əlbala Mezeyi Zoşan'ın nəxşini oynadı. Hazreti Abu Abdullah Helali, Hazreti Abu Abdullah Helali Selam, oğlu deyim, məclisi de, mərasimi de, gəlmişik. Her ne kadar ərz-i iradətimiz, təvanımız da var. Ve oğlu nəxşimizdə ifa edək ve ərz-i iradətimizi görsədən. Hazreti Abu Abdullah Helali Hüseyin'de. Nəxşi ki ifa edirəm, nəxşi İmam Hüseyin'di ki müddəti olar bir 10-15 ildir ki bu nəqşi ifa edirik. Mənzur bu nəqşi ifa eləməkdə zəndə eləyək İmam Hüseyin nə üstündə, din üstündə, həqiqət üstündə şəhadətə yetişdi və ayəndə, nəsl hayə ayəndəmiz bunu inşallah ki təcrübə eləsinlər ki İmam Hüseyin nə üstündə, nə barədə şəhadətə yetişdi. Allahımın nəzrin versin ki biz deyilə bu cür xidmət edəcək. Hər əbin odan hissi İmam Hüseyindir. Gətirək qapısını. Ömür boyda xidmətindəyik. Həm Əlaz, Şəbi xanıdan, ondan sonra məsciddən, o yandan bir yana həm Əlaz xidmətindəyik ağanın. Əziz tamaşaçılar, bir filmə, bir kino əsərinə neçə dəfə baxmaq olar? Təbii ki, bir dəfə, iki dəfə, üçüncü dəfə baxmaq olmaz, yorular insan. Nədəndir bu şəbihxanlıqlar hər il
səhnədədir. Və hər il minlərlə insan gəlib ona baxır və göz yaşı axıdır. Hansı sözü bu qədər təkrar eləmək olar ki, insanlar da ondan yorulmaz. Əlbəttə ki, eşq sözü. İmam Hüseynin rəvayəti, Kərbəla nağılı, eşq rəvayəti və eşq nağılıdır. Heç vaxt köhnəlməz. Çünki Aşura vaqiəsindən, İmam Hüseynin müsibətindən insanların, aşiqlərin rəyində bir hərarət var ki, qiyamətə qədər sönməyəcək. Allah Taala bu neməti bizdən almasın. Sabahda proqramımız var, sabaha qədər. Allahın amanında sağ olun.